Sən misən hər gecə yuxuma gəlib, səhər xəyalımdan uyanıb gedən? Sən misən hər gecə pəncərələrdən, kölgə tək üzümə boylanıb gedən? Hər səhər günəşin şəfəqləri ilə, yuxudan oyadan söylə, sən misən? Hər axşam göylərdən mənlə danışan, ay adam, ay adam söylə, sən misən? Mənə ilham verən, mənə can verən, söylə, içimdəki nəfəs sən misən? Ən böyük sevgidir dünyada deyən, ruhumu dolaşan o səs sən misən? Dəli bir həsrətlə darıxdığımda, mənim üçün üzülən söylə, sən misən? Hıçqıra-hıçqıra ağladığımda, gözümdən süzülən söylə, sən misən? Mənim eşq ulduzum, yanar taleyim, mənim tanrı payım yoxsa sən misən? Bir cüt göz illərlə axtarsa məni, arxamca boylanıb baxsa, sən misən? Ruhuma yayılan sevda havası, gözümdə görünən işıq, sən misən? Yolunda başımı qurban dediyim, o Yusuf simalı aşiq, sən misən?